Noyabrın 1-də Türkiyədə keçirilən parlament seçkilərində Ədalət və İnkişaf Partiyası qələbə qazanaraq təkbaşına hökumət formalaşdırmaq hüququ əldə etdi. Parlament seçkilərinin ilkin nəticələrinin açıqlanmasından sonra məlum oldu ki, AKP 49,4% səs toplayıb. Cümhuriyyət Xalq Partiyası 25,2%, Milliyyətçi Hərəkət Partiyası 12%, Xalqların Demokratiya Partiyası isə 10,3% səs toplayıb. İyulun 7-sində keçirilən seçkilərdə qələbə qazanan MHP isə bu seçkilərdə gözlənilənlən daha az səs toplayıb. Hətta partiyanın önəmli simaları Koray Aydın, Rusar Demirəl və Durmuş Yılmaz deputat seçilə bilmədi. Ekspertlər bu cür nəticənin səbəbini partiyanın hər zaman əsas namizədləri olan Meral Akşener və Sinan Oğanın namizədliyinin verilməməsi, həmçinin iyuldakı seçkilər sonra düzgün qurulmayan siyasəti göstərirlər. MHP-nin az səs toplamasında əsas səbəblərdən biri MHP-nin başkanı, yəni Milliyyətçi Hərəkət Partiyasının sədri Devlet Bahçeli'nin onun həm siyasətdə göstərdiyi performansla əlaqədardır. Özəlliklə Devlet Bahçeli'nin hər şeyə, təxminən hər təklifə xeyr, xeyr, xeyr deməsi onun partiyasından çox ciddi mənada bir itkisinə səbəb oldu. CHP isə 25,2% səslə Milli Məclisə ən çox deputat verən ikinci partiya oldu. Ötən seçkilərlə müqayisə etsək, Cümhuriyyət Xalq Partiyasının elə də çox zəif nəticə göstərdiyini demək olmaz. Çünki uzun müddətdir ki, partiya seçkilərdə 30%-i keçə bilmir. Hətta partiyanın sədri Kəmal Qılıcdaroğlu baş nazir Əhməd Davudoğlunu telefon vasitəsilə təbrikdə edib. Açıqcası, əgər rəqəmlərə baxsaq, CHP əslində qazanmış kimi görünür. Partiyanın sədri Kristaloğlu belə dedi, dedi ki, biz əslində bu şeydə uğurlar əldə etdik, amma bunu özümüzə çox görmürük. Bəli, CHP 0,2 kimi bir şey əldə edib və qalibə köhnə seçkilərdən bu yana İki millət vəkili daha qazanıb. Seçkilərdə qələbə qazanan Ədalət və İnkişaf Partiyası isə Milliyyətçi Hərəkat Partiyasının ötən seçkilərdə bacarmadığı təkbaşına hakimiyyət qurmaq hüququna yələnib. Ancaq politoloqların fikrincə AKP siyasəti dəyişmək niyyətindədir. Yəni onlar parlament idarə sistemindən prezident idarə sisteminə keçmək istəyirlər. Bu isə ölkədə demokratik cümhuriyyət sisteminə xələl gətirə bilər. Yəni mənim belə görürəm ki, xüsusən yaxın illərdə AK Partiya, Adalet və Qalxınma Partiyası buna getməyəcək. Çünki keçən seçimdə onlar bunu test edədilər və gördülər ki, ümumiyyətlə seçicilərin buna rəyi çox mənfidir. Hətta AK Partiya o taban deyirlər də burada, taban belə buna o qədər ürəkdən bunu dəstəkləmir. Hər halda ümid edirik ki, kimin seçilməsindən asılı olmayaraq, yeni hökumət Türk xalqının son dövrlərdə yaşadığı ən böyük problem olan terror hadisələrinin qarşısının alınması istiqamətində uğurlu nəticələr əldə edəcək.